O Vilayət Eyvazov var, batsı fınış. Vilayət Eyvazı. Sen diyamırsan bu uğraşların arkasında. Ha? Sual edirəm sana bir deyirəm. Əlin ağrıyı. Sizi demişəm, minəcəm. Bak, büyünləri həmən o minilmə vaxtınızdır sizin. Siz izləyə bilmirsiniz. Siz Azərbaycan xalqını məhv edirsiniz. Ona görə də büyünləri öz cəzanızı alacaqsınız. Sizin ağzınız büyünləri qaşınacaq. Hər bir tərəfdən. İlham Əliyevin, Mehriban Əliyevanın, ondan sonra onların salfetkalarını daşıyanların hər biri büyünləri öz ləyaqətli cavablarını alacaqlar. Mən dedim, dedim, dedim. Şəhər qutarın. Adam olun. Bu xalqı incitməyin. Əxlaqsızlıqları təbliğ eləməyin. Almadınız ki. İndi büyünləri alarsınız. Büyünləri sizi ortaya qoyanda hər bir şeyinizi onda alarsınız. Onda bilərsiniz ki, mən zarafat eləmirəm. Ha, mən dediyimi eləyirəm. Baxın, diqqətlə qulaq asın. Nə deyir? Bu maması Göyçək. Bunu anasını sikəcəm Bakıya gələn kimi. Bunun arvadı varsa bunun arvadını bunun gözün qabağında sikəcəm. Bu qəhtdan balasından. Qulaq asaq. Ki və həmin vaxtda iki nəfər yaxınlaşır, bunu döyür və çıxır gedir. Bundan da yaşadığı ölkədə bir özünə bir sığınacaq mı deyək, bir xüsusi bir imtiyaz mı almaq istəyir, nəsə bir şey mi eləmək istəyir. İndi təbii ki, onların məqsədləri, məramları bəllidir. Bu günləri mən kimlə canlı yayım edirəm? Həmin insanların əlaltıları və digər adamları. Hücum edirlər həmin insanların direktinə ki, Fuad Muradov hakimiyyətin adamıdır, Fuad Muradov dövlətin adamıdır, nə bilim nədir, Fuad Muradov kimə işləyir, hansı nazirə işləyir. Ümumiyyətlə, mən həmin adamlara, yəni zavallı gözündən baxıram ki, Fuad Muradov. Mən burada bunun bu cümləsini saxlayıram. Deyin niyə? Dostlar. Fuad Muradov kim olduğunu özünüz yaxşı bilirsiniz. Fuad Muradov günləri şər atır ki, güya mən telefonu çıxardıb vermişəm həyat yoldaşıma və özüm özümü qəsdən döydürtdürmüşəm. Baba anası qəhbə deyir bu sözü. Baba anası qəhbə Fuad Muradov deyir. Fuad Muradov, səni oturup işleyenleri bir sikeceğim Fuad Muradov. Mehriban Əliyevanın ağzına vereceğim bak indi. Sənə göre. Sən qəhbə Fuad Muradov'a göre. Lütfen Mehriban Əliyevanın var yoxunu sikim. İlham Əliyevin olmayan papağını sikim. Yaxşı? Bak sənə göre söylüyorum onları. Bak sən söydürtdürürsən onları. Çünkü sən qəhbənin balası. Özün de yaxşı bilirsən. Sənin atan meyit satan Alik.